az qala adamın üstünə çıxır. Üstünə çıxır çünki yol ensiz yoldur. Bu yolu məsuliyyətsiz insanlar çəkiblər. Pulların basıb yiyiblər. Cənab prezident bu boyda pul ayırıb, məbləğ ayırıb bu yola. Neçə illərdir bu yol problem idi. Şükürlər olsun Allah'a ki çəkildi. Ancaq çəkilib nə olsun bax bu budağına bu yolun bu enliyində yol heç bir normativə uyğundur. Bunu hansı normativlə çəkiblər? Necə çəkiblər? Kimlər çəkib? Yəqin ki lazım olan qurumlar maraqlanacaq da. Burada dəfələrlə insanlar qısa vaxt ərzində ki bu yol çəkilib, bu qısa vaxt içində nə qədər insan burada tələf olub. Bax baxın, qarşıdan gələn maşını ötürüm, mən məcburam yolun sağına keçəm. Bax baxın, bax baxın. Mən 10 maşın gəlib keçsin buranı. Bax bu yol belə məsuliyyətsizlik olar? Bizə vətəndaş kimi, cənab prezidentin dediyi kimi bizə kömək oluruq. Göstərir ki, cənab prezident, bax baxın, bu yolları belə məsuliyyətsizcəsinə çəkiblər.